Gülzar İbrahimova Ateş Böceği. Habil, Gabil ve Gül üçüz idiler. Yani ekizler kimi bir günde doğulmuşlar. İkisi oğlan idi, biri kız. Üçü de birbirlerine oxşayırdı. Hatta anaları belə onları dəyişik salır, Habili düz, Gabili qıvrım saçlarından, Gülü uzun, ipək saçlarından tanıyırdı. Onların gülməkləri, danışıqları da eyniydi. Düşünməkləri, yorulmaqları, ağrımaqları, sevinməkləri, susamaqları, yeməkləri, hisslənməkləri, şənlənməkləri də eyniydi. Bundan başqa pis cəhətləri də var idi ki, bu analarını çox narahat eləyir, bilmirdi neynəsin ki, balaları dərs öyrənsin. Məktəbdə çox vaxt üç alırdılar deyə, bir müəllim adlarını üçlər qoymuşdu. Hamı onları üçlər deyə çağırırdı. Bir yay bacı qardaşlar büsbütün dəyişdilər. Uşaqlar sanki birdən-birə böyüyüb başqalaşdı. Onların belə dəyişməsinə səbəb bir kəlmə söz oldu. Bu belə baş verdi. Tənəffüsdə kimsə daş atıb pəncərəni qırdı. Müəllim təqsirkarı axtarmadan, tapmadan dedi. Pəncərəni üçlər sındırıb. Direktorun da ilk sözü bu oldu. Baba, nənə, ana neçə il türmədə yatıblar. Uşaqlar türmədə doğulub. Onlardan nə gözləyirsən? Direktordan belə söz eşidəndə bir anlığa uşaqlar yerlərində donub, məəttəl-məəttəl bir-birlərinin üzünə baxdılar. Baxışları ilə bir-birlərindən soruşdular. Bu nə deməkdir? Çünki bu haqda heç nə bilmirdilər. Bitmiş uşaqlıq. Uşaqlar məktəbdə durmayıb, düz evə qaçdılar. Ana həyətdə mürəbbə bişirirdi. Uşaqları dərsdən tez qayıtmış görüb, təəccüblə soruşdu. Nəsə olub? Olub, ana, bizim bilmədiyimiz şeylər var. Sən onları bizdən gizlətmisən? Deyə Gül ağlaya-ağlaya dedi. Ana daha da həyəcanlandı. Açıq danışın, nə baş verib, nəyi gizlətmişəm? Uşaqlar direktorun sözlərini anaya deyəndə, ana iki əlləri ilə üzünü tutub, hönkür çəkib ağladı. Dizi üstə torpağa çöktü. Bir az belə qalandan sonra dikəldi və dedi, Övladlarım, mən bunu sizdən gizlətsəm də, eşitdiyiniz düzdür. Hətta siz də həbsxanada dəmir barmaqlıqlar arasında dünyaya gəlmişsiniz. Amma inanın mənə, həbsdə olmağımda mənim heç bir günahım olmayıb. Sənə inanırıq, ana, amma bilməliyik ki, anamız, nənəmiz, babamız nəyə görə cəza alıb? Habil dedi. Bilməliyik, kimdir təqsirkar? Qabil də öz sözünü belə dedi. Qardaşlarımın fikrindən razıyam. Günahınız olmayıbsa, deməli, sizə qarşı haqsızlıq olub. Kimdir düşmənimiz? De, tanıyaq, bilək, qisas alaq. Düşmənim insafsız, ləyaqətsiz, daş ürəkli adamlardır. Daha dəqiq və konkret, Gül belə deyəndə, ana uşaqlarına yalvardı. Sizə yalvarıram, məni məcbur eləməyin ki, sirri sizə açım. Hələ balacasız, beyninizi qisas hissi ilə doldurmaq istəmirəm. Danış ana, hamısını danış, deyəndə, ana baxdı ki, hər şeyi övladlarına deməyin zamanı çatıb. Dedi. Başıma gələnləri sizə danışacağam. Amma onu da bilin ki, sirrimi bilən kimi uşaqlığınız bitəcək. Bir günün içərisində böyüyəcəksiniz. Razısızsa danışım. Razıyıq, deyə üçlərin üçü də birdən dilləndi. Birinci haqsızlıq, səhv hökm. Balacaydım. Yadıma gəlmir neçə yaşım vardı. Bir gün qonşu inəyi həyətimizə girdi. Ağaclarımızın budaqlarını yedi. Atam hissləndi, getdi qonşu ilə dava elədi. Birazdan anam da getdi. Darıxıb onların dalınca getdim. Gördüm qonşu yuxarıdan, eyvandan qışqırır. Birdən ayağı nəyəsə ilişdi, piləkənlərdən aşağı yumbalandı və səsi kəsildi. Özü yıxıldı, gördüm, dedim də, amma o vaxt mənə heç kəs inanmadı. Atamla anamı tutdular, mən isə əmimgildə qaldım.
İkinci haqsızlıq. Ögey ana. Adım Göyçək idi. O qədər arıq idim, əmim adımı Böcək çağırırdı. Əmim öləndən sonra əmim arvadı məni döydü, incitdi, qapılarda işlətdi. Qazandığım pullardan qızına güllü don, ayaqqabı alırdı. Bir gün o məni özü kimi insafsız bir qadına satdı. Mən həmişəlik onlarda qaldım. Qadının adı Nüşabə idi. Özü də, səsi də, xasiyyəti də kobud idi. Hardasa hakim işləyirdi. Bütün günü telefonla qışqıra-qışqıra danışır, puldan danışanda isə səsini azaldır, pıçıllayırdı. Nüşabə xanımın mən yaşda, yəni 10 yaşlı Atəş adlı bir oğlu vardı. Birinci gündən Atəşlə dost oldum. Nüşabə xanım çox vaxt işdə olurdu. İşlərimi qutaran kimi Atəş mənə yazmaq, oxumaq öyrədirdi. Onunla cürbəcür oyunlar, gizdən paç, qaşlı qovdu, daş gizlətdi, xan vəzir oynayırdıq. Atəşlə bir-birimizi çox istəyirdik. Nüşabə xanım günü gündən zalımlaşır, qəddarlaşırdı. Üç mərtəbəli evi hər gün mənə təmizlətdirir, saysız hesabsız qonaqlıqların yeməklərini mənə bişirtdirir, hələ boğazmış kimi məni gecə növbəsində də səxə çörək bişirməyə göndərirdi. İşləməkdən yorulmurdum, çünki bu evdə məni çox istəyən Atəş vardı. Vaxt keçdi, biz böyüyüb həddi-buluğa çatdıq. Məni sevdiyini Atəş anasına deyəndə, Nüşabə xanımın hirsindən, hikkəsindən ürəyi getdi. Aylanda deyindi. Bir o qalmışdı, işdiyim, qazanım, yetimin biri var dövlətimə sahib çıxsın. Mən bu böcəkdi, həşəratdı, nədi, ona çörək verdim, böyütdüm, qayıdıb mənim malıma, dövlətimə göz dikdi. Onu evimdən elə qovum ki, onda məni də bu evdə görməyəcəksən. Oğlundan bunu eşidəndə daha Nüşabə xanımın səsi çıxmadı. Atəş ayrıca ev tutdu. Özümüzə balaca toy elədik. Cəmi 3 gün bir yerdə olduq. Sonra məni polislər gəlib apardı. Məhkəmədə Nüşabə xanım yalandan üzmə durdu ki, onun qiymətli və qədimi almaz üzük sırğa dəstini oğurlamışam. Məni həbs elədilər. Bir neçə aydan sonra siz anadan oldunuz. Bir gün günahsız olduğumu sübut eləyən dəlil ortaya çıxdı. Məni körpə uşaqlarımla azad elədilər. Bu dəfə Nüşabə xanımın evində işləyən bağban doğrudan da oğurluq eləyib onun qiymətli əşyalarını oğurlamışdı. Qiymətli əşyalara baxış keçirəndə məlum olub ki, həmin qızıl dəs o vaxt heç oğurlanmayıbmış. Mən nahaqdan cəza çəkmişəm. Mənə böhtan attığına, tutturduğuna görə Nüşabə xanıma heç nə eləmədilər. Çünki özü hakim işləyirdi. Sonra Atəşi nə qədər axtardım, tapmadım. Dedilər İngiltərəyə oxumağa gedib. Qaldım tək. İllər keçsə də o qayıtmadı. Budur mənim və valideynlərimin çəkdiyimiz haqsız cəzalarımız. Biz qisas almalıyıq. Uşaqlar eşitdiklərindən çox pis oldular. Ürəklərində pislərə, haqsızlara, Nüşabə kimi hakimlərə, şərböhtan atanlara, onlara inananlara, insanlara pis olanlara, onların həyatını məhv eləyənlərə kin-küdurət, nifrət yarandı. Düz 3 gün 3 gecə nə yedilər, nə içdilər, nə də dərsə getdilər. Biz qisas almalıyıq, dedilər. Qərar, nənəmizin, babamızın, anamızın qisasına. Sual, necə, kimdən, nə cür, hansı yolla, kimdir müqəssir? Cavab, insanlara inanmayanlar, gücsüzlərə əl qaldıranlar, şərböhtan atanlar, böhtançılara inananlar, andı ucuzlaşdırıb ayaq altda tapdayanlar, anda inanmayanlar. Düz 3 gün, 3 gecədən sonra uşaqlar ayağa qalxdı. Amma onlar daha uşaq deyildilər. Bu 3 gündə dəyişdilər, böyüdülər. İndi onlar daha həyətə qaçıb oynamaq haqda yox, ağılla hərəkət eləyib
qisas almaq haqda düşünür, yollar axtarırdılar. Axtardılar və tapdılar. İlk əvvəl Nərdanə xanımın yanına getdilər. Nərdanə xanımdan məktəbdə tanış olmuşdular. O, dünyaca tanınmış alim Lütfizadənin tələbəsi olmuşdu. Müxtəlif riyazi fiqur yolları ilə istedadlı uşaqların istedadını üzə çıxarıb, onlara yol göstərə bilirdi. Görüşdə Habilin ona verdiyi bircə sualdan Nərdanə onun xüsusi istedadlı olduğunu bildirdi. Habili xüsusi dərslər keçmək üçün məşqlərə çağırdı. Habilə lazım idi ki, savadlı olsun, savadı ilə arzusuna çata bilsin, haqsızlara, ədalətsizlərə gücü çatsın. Üçlər bu məqsədlə Nərdanə xanımın məşqlərinə getdilər və az bir müddətdə nəinki bütün sinif yoldaşlarından savadlı oldular, hətta onlardan çox irəli getdilər. Üçlərin belə sıçrayışı hamını heyran qoydu. Bütün məktəb, hətta təhsil nazirliyi 5-ci sinif şagirdlərində belə bir sürətli qiymət dəyişikliyinin araşdırılması üçün məktəbə növbədən kənar komissiya göndərdi. Komissiya faktı təsdiq elədi. Üçlər isə heç nəyə fikir vermədən digər siniflərə keçməyi gözləmir, bir tərəfdən əllərinə keçən bütün elmi və elmi araşdırma proqramlaşdırma kitablarını oxuyur, qeyri-adi nəticə əldə eləmək istəyirdilər. Ana sevinirdi. Nəhayət ki, onun da balaları böyüyəcək, müstəntiq, hakim olacaqlar. Gücləri çatan qədər haqqı, ədaləti qoruyacaqdılar. Amma ana gözlədiyi kimi, üçlərdən heç biri özünə belə bir peşə seçmədi. Uşaqlar Nərdanə müəlliməni sevir, tapşırıqlarını həvəslə yerinə yetirirdilər. Bir gün eşitdilər ki, həkim onların sevimli müəlliminə yanlış iynə vurub. Nərdanə müəllimə nə yataqdan qalxa bilir, nə danışa bilir. Bu, ən çox Habilə təsir elədi. O, söz verdi. Gələcəkdə elə yollar axtarıb tapacağam ki, insanlar həkimə getmədən özlərini müalicə eləyə bilsin. Mənsə elə bir sistem icad eləyəcəyəm ki, o sistem insanları yalandan, böhtandan uzaqlaşdırsın, heç kəs başqasına pislik eləyə bilməsin, pislik eləyən qanunsuz, məhkəməsiz özü cəza alsın, Habil dedi. Gül isə belə dedi. Qabil insanlara sağlamlıq verəcək. Sənsə onlara rahat, qorxusuz həyat, sağlam və xoşbəxt yaşayanı nə kədərləndirər? Əlbəttə qocalmaq. Mənsə elə bir şey icad eləyəcəyəm ki, insanlar qocalmasın. Üçlər belə dedi və belə də elədilər. Bütün dünya üçlərin ixtiralarından danışdı. Ana öz övladları ilə fəxr elədi. Üçlər bütün dünyanı dəyişdilər. Necə dəyişdilər? Qulaq az, danışım. Sağlam ol. Habil kompüterdə elə bir sağlam ol proqramı qurdu ki, proqram işə başlayan kimi milyonlarla insan öz xəstəliyini, onun yaranma səbəblərini, əlamətlərini, müalicə yollarını yazdı kompüterə. Digərləri də onu öyrənib, özlərini həmin təbii yollarla dərmansız filansız müalicə eləyib sağaldılar. Tonlarla mikroblu peyvəndlər məhv edildi. Uşaqlara, böyüklərə vurulmadan yandırıldı. Tibb əməliyyatlar qadağan olundu. Onlara ehtiyac da qalmadı. Habil uğurlarını Nərdanə müəllimə ilə bölüşdü. Nərdanə müəllimə danışa bilməsə də, şagirdinin uğuruna elə sevindi ki, gözlərindən sevinç gözyaşları axdı. Ona uğurlar dilədi. Güclə qələm tutan əlləri ilə "Sağ ol, üzümü ağ elədin, Habil," yazdı. O da tezliklə sağalıb ayağa qalxdı. Qabil çox axtardı, çox araşdırdı, insanları pis əməllərdən çəkindirə biləcək ixtira tapdı. İxtiralarının sonu elə qutarırdı ki, onlar həyata keçsəydi, pis adamlar çirkin əməllərini həyata keçirmək üçün istifadə eləyərək varlanacaq, pisliyi çoxalacaqdı. Axırda Qabil təngə gəlib internet silahı icad elədi. Bu silahla insanlar da, qanunlar da dəyişəcəkdi. Proqram çox sadə olsa da, ilkin etaplar acınacaqlı ola bilərdi. Qabil əvvəl ixtirasını gizli saxladı.
Amma nəticəni əvvəlcədən özü görə bildi. Başqa yol yox idi. İnsanlar ged-gedə dəyişir, amansız olurdular. Bunun qarşısı alınmalı idi. Ona görə xüsusi proqramı haqda əvvəl Nardanə müəlliməyə danışdı. Müəllimə ixtira haqda eşidib ağladı. Əlinin işarəsi ilə Qabili yanından qovdu. Başqa yol yoxdu. Amma səhər onu yanına çağırdırıb əlləri əsə-əsə yazdı. İnsanların başqa yolu yoxdur. İxtiranı həyata keçir. Qabil müəlliməsinin əllərini öpüb işə başladı. Həmin gün işlədiyi proqramı internetə yüklədi. Proqram özü çox sadə olsa da, nəticəsi ağır idi. Məhkəmələr azaldı. Hakimlər ixtisara düşdü. Həbsxanalar bağlandı. Polislər yox oldu. Bu necə ixtira idi? Qabil nə icad eləmişdi ki, insanlar əminamanlıq içərisində yaşamağa başladılar? Qabil internet gülləsi icad eləmişdi. O, elə bir proqram ixtira eləyib mükəmməlləşdirmişdi ki, istənilən canlı, hərəkətli varlığı həmin proqramdan bir saniyə içərisində məhv eləmək mümkün idi. İnternet silahın üstün cəhəti ondaydı ki, sənə pislik eləmiş şəxsin şəklini verirsən proqrama və sənə elədiyi pislik haqda məlumat bazasına məlumat ötürürsən. Məlumat bazasında məlumatlar fəza cisimləri vasitəsilə öyrənilir, günahkarlar məhv edilir. Yox, əgər sifariş yanlış verilibsə, obyektin heç bir günahı yoxdursa, güllə geri, bazaya qayıdır. Yəni, göndərənin özünü məhv edir. Ən sadə, ən kasıb insan belə bu internet silahdan pulsuz əldə eləyə bilirdi. İnternet silahından istifadə eləyib bir batalyon terror qrupunu bir dəqiqədə yox, bir saniyədə məhv eləmək mümkündür. Özü də anonim şəkildə. Heç bilən də olmayacaqdı, bu qədər terrorçunu bir dəqiqədə kim məhv elədi. Ölümsə ani baş verirdi. Dağıdıcı şua günahkarın düz ürəyinə girir, bir anda onu məhv eləyirdi. İlkin vuruşma silahın ilk sınağı terrorçular arasında baş verdi. Bir gündə neçə terrorçu məhv oldu. Daha silahdan istifadə edilmədi. Hər kəs haqsızlıq eləməyə, qan tökməyə qorxdu. Sülh sükutu. İnternet silahın ixtira olunması dünyanı silkələdi. Cinayət hadisələri kəskin şəkildə azaldı. Həyat, yaşamaq çox şirindi deyə heç kəs həyatını təhlükə qarşısında qoymadı. Zorakılıq o qədər azaldı ki, hətta müharibələr dayandı. Dünyaya xoş bir sülh sükutu çöktü. Həyat elə gözəlləşdi, elə gözəlləşdi, bunu yazı ilə ifadə eləmək belə çox çətindi. Çünki müharibələrə sərf edilən külli miqdarda pullar əminamanlığa xərcləndi. Kosmosda həyat axtaranlar axtarışlarını dayandırdı. Dünyanın gözəlləşən zamanında bu tərəfdən də gül öz ixtirasını elədi. O, elə bir fəza gözəllik cismi kəşf elədi ki, insanlarda qocalma prosesi getmədi. Amma cavan qaldı. Demək, gülmək, şənlik səsi aləmi bürümüşdü. Bir sözlə, dünya hər tərəfli gözəl oldu. Bu gözəlliklər içərisində atəş axtarıb böcəyi tapdı. Onlar xoşbəxt yaşadılar. O vaxtdan insanlar atəş böcəyini daha da çox sevdilər.